Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılarımız. Həzrəti Peyğəmbər buyururdu ki, sözünüzü salamla başlayın. Hər kim sizinlə salamsız söhbətə başlasa, o kəsə salamsız cavab verməyin. Həqiqətən Allah Taalanın özü də salam kəlməsini açıq-aşkar tələffüz edənləri sevərmiş. Və salam kəlməsinin cavabında Əssəlamu əleykum cavab verənin deyirlər ki, 10 savabı Əssəlamu əleykum və rəhmətullah deyənin isə 20 savabı var. Və hətta hədislərdə deyilir ki, evə daxil olarkən eviniz boş olsa belə, yenə evinizlə də salamlaşın. Çünki həmin salamı vermək elə bir növ mələklərin özü ilə salamlaşmaq deməkdir. Və bəzən bizdən kimsə, kimlərəsə salam göndərir və o salamı çatdırmağı, ya ona deməyi unuduruq, yaxud laqeyd yanaşırıq. Əslində, salamın özü nə qədər savabdırsa, salamı göndərmək özü də bir o qədər savabdır. Salam həm də cənnət əhlinin görüşlərində işlətdiyi bir kəlmədir. Və Həzrəti Peyğəmbərimiz buyurur, insanların ən xəsisi salam verməyə xəsislik edəndir. Və Həzrət Əli buyururdu ki, salamın 70 savabı var, 69-u verənin biri isə alanındır. Elə isə hər birinizə salam əleyküm və biz bugün də sazımız, sözümüzlə sizlərin ovqatını xoş etməyə gəldik. İnanıram ki, yenə sizlərə bu könül bağçamızdan, bu saz söz dünyamızdan ətirli çiçəklərin öz ətrini, öz rayihəsini dadıra biləcək. Qonaqlarımız isə hər bir kəsin gözlədiyi və sazımıza, sözümüzə çox böyük dəyər verilən və yaşanan bir bölgəmiz, regionumuz, şəhərimiz deyək, Təbriz şəhərindən gəliblər və verilişlərdə həmişə mənə deyirlər ki, Çiçək xanım, mümkündürsə qonaqlarınızı Qaradağdan gətirin. Bugün gələn qonaqlarımızın mən hansı şəhərdən də bilmirəm, ancaq bilirəm ki, içində Qaradağdan olanlar da var və Böyük bəy Ələkbər oğlu yenə özünün başının dəsi ilə Təbriz şəhərindən bizə gözəl aşıqlarımızı gətirib. Onların içində tanıdıqlarımız da var və bugün sizinlə birbaşa elə tanış edəcəyimiz aşıqlar da var. Ustad aşığımız Qafar İbrahimi. Və özünün bugünkü oxumaları ilə xeyli fərqlənən Novruz çəməni bizlərə gözəl ifalarını ərmağan edəcək. Cavad Məhərəmli isə bizim verilişlərimiz olduğuna görə tamaşaçılarımız yaxşı tanıyır. Şaqraq səsli bülbülümüz və bu aşıqlarımızı isə Balamanda müşayiət edəcək balamançımız Adil Yusifzadə. Kadr arxasındadır. İfalar zamanı o da səhnəmizə buyuracaq. Və belə ki, bax bu aşıqlarımız, bu gələn qonaqlarımıza baxın, dəyərləndirin, sevin, qiymətləndirin. Qiymətləndirmək, dəyər vermək elə könlümüzün, ruhumuzun, duyğularımızın qiyməti deməkdir. Biz onlara baxdıqca yenidən öz kökümüzə, yaddaşımıza qayıdırıq və bu kökə qayıdış, bu yaddaşa qayıdış geri dönmək deyil. Əslində elə keçmişə hörmət və ehtiram əlaməti olaraq onun üzərində qurulmuş gələcəyə bir inandır və unutmayaq ki, gələcəyi də yaşatmaq ancaq və ancaq bugündən asılıdır. Hər gün, hər an, hər məqam bizdən öz haqqını istəyir və elə belə ki, elə bax bugün, bu an, bu dəqiqədə bu anların haqqından istifadə edib sizlərə ulularımızın, övliyalarımızın dili ilə desək bir dua göndəririk öz can evimizdən. Hal olur, fərman olur, dərdinizə dərman olur. Nə siz, nə biz bilmərik. Ancaq inanırıq ki, sizlərə gözəl bir ruh, könül, ovqat, əhval ruhiyyəsi yaşadacaq. Elə isə gələn qonaqlarımızı salamlayaq və elimizin, obamızın adından deyək, xoş gəlmişsiniz, səsiniz, avazınız elimizdən, obamızdan gəlsin. Nə var, nə yox, ay Böyük bəy? Çox sağ olun Çiçək xanım. Biz də ilk növbədə öz adımdan və aşıqların adından, Təbriz adından bütün Türkiyə televiziyasının tamaşaçılarını salamlayırıq və deyirik, hər səhəri sazla açılsın.
sözlə açılsın və aşıqların səsi ilə açılsın. İnşallah. Və deməliyəm ki, bu gün doğrudan da elə necə dediniz, o cür ustad aşıq qafar və aşıq Noruz çəməni, aşıq Cavad. Elə bilirəm ki, bu gün Tovuzda yaşayan, Gəncəbasar zonasında, Qazaqda yaşayan bütün aşıq sevərlərimizi, aşıq sənəti ilə ürəyə çırpınanların könlün oxşayacaqlar. Xəstə Qasımın mən bir dənə Kiçək xanım sifariş naməsi ilə, ustad naməsi ilə istəyirəm məclisimizi açam. Nəyə görə ki, ustadlar həməşə aşıq sənətimizdə ilahiyə bizdən çox yaxındırlar. Üçün onlar həq dünyada yaşayırlar, biz nahəq dünyada. Ona görə onların sözünü Allah həməşə bizdən tez qəbul eləyə bilər. Və ona görə də ustadlarla başlayaq. Dəli könül məndən sənə əmanət. Demə bu dünyada qalım yaxşıdır. Bir gün olar, yaxın dostlar yad olar. Demə ulusum var, elim yaxşıdır. Bir məclisə varanda özünü öymə. Kimçiyə bac verib düşmənə söymə. Əgər qüvvətli olsan da fağırı döymə. Demə ki, zorluyam, qolum yaxşıdır. Qoçaqdan olubsan, qoçaq ol cunan. Qadadan, baladan, uzaq ol cunan. Mərd ol, kişi ol, əl açıq ol cunan. Demə ki, pulluyam, varım yaxşıdır. Xəstə Qasım kimə qılsın dadını? Canı çıxsın, özü çəksin odunu. Yaxşı icit yaman etməz adını. Çünki yaman addan ölüm yaxşıdır. Çünki yaman addan ölüm yaxşıdır. Çox sağ olun, Böybəy. Təbrizdə ustad aşıqların, aşıq qafar belə deyirlər ki, yəni baş divaniyə deyirlər ki, haq divani də deyirlər. Yəni aşığın bu divani ilə birbaşa elə bil ki, haq divanisi ilə haqdan bir xeyir duası, xeyir dua almasıdır və bu haqqın icazəsi olmadan, bu xeyir duası olmadan ustad aşıqlarımız Təbrizdə belə buyururlar ki, məclis açılanmaz, eləmi? Doğrudur. Elə isə... Məclis, məclisimizin açarıdır, xalqımızın dilidir, sənətimizin dilidir. Divan-ı məclisinlə başlanar, Muhammedinlə... Duraya burada. Səhər xanım, əgər elə icazə versən, aşıq dursun ayağı orada. Divanimizlə, buyursun, aşıqımız bir divani ilə başlasın və xeyir duasını, məclisimizin xeyir duasını versin. Mən də öz vərimdən bu Türkiyəl TV-də çalışan qardaşlarımızdan, Çiçək xanımdan təşəkkür edirəm ki, aşıqlarımızın, Qaradağ aşıqların, Təbriz aşıqların bütün Türk dünyasına çatdırır səslərini bizim xalqımızın fəxri olan Böyük bəy Ələkbər oğlu elimizin, fərhəncimizin folkloroşinasımızdır ki, aşıq sənətində gecə günü çalışır, aşıq sənətini doğru üzə çəkməkdən ötür. Allahdan bu yolda çalışanların hamısına can sağlığı arz edirəm ki, canları sağ olsun, ta xalqımızın folklorunu itməsin, varlığı əldən getməsin. Xoşbəxt olasın inşallah, bir divan-ı məclisinə xidmətinizdir inşallah.
Həbib, Həbib Allah, ya Rəsul, səndən mədəd, yet şimdi də özün ya əl fəryad elə. Sənlə əlləşməyə bir belə meydan ola, açlı haqqın qapısı ədalət divan ola. Gəlmiş idim mürşidimdən dərdimə dəvaqlam, nə biləydim mən gəlincə xaklə yeşsan olayım. Belə nə biləydim anəynim, aman anəynim, fələ anəynim ay. Xakilə yeşsan ola, xakilə yeşsan ola. Ay pirim, lütfun sayəsində bir saat yatmaq gərək, tabutundur sərv ağacı, kəfənin yapıraq gərək. Tez yün, tez götürün, mənzilə çatmaq gərək, var ilaha necə qeydim, bir belə cavan ölək. Barla hayan eynim, ayaman an eynim, an eynim ay. Bir belə cavan ölə, bir belə cavan ölə. Sən dərb xəndan eyləmə, bir gönlü hörənməsən, yıqıb veran eyləmə. Həq dağladan nida gəldi, qurbanı qan eyləmə. Yazı yazan belə yazı, bellərə nişan olayım. Yaz yazan anəynim, ay aman anəynim, son aman eynim ay. Belə yazı bellərə nişan ola. Çox sağ olun ustad, var olun, təşəkkür edirik, buyurun, əyləşin. Haqdan bir qapı açıla, ədalət divan ola. İnşallah haqdan qapılarımız açılsın və bir gözəl verilişi araya, ərsiyə gətirək. Bəli, səhlilərimiz, bizim Türkiyəl televiziyasında Xoşovqat proqramı canlı-canlı yayımlanır və bizim sizlərlə ünsiyyət telefonumuz sizlərin zəngini qəbul edir. Bir daha hər birinizin nəzərinə çatdırım. Telefon nömrələrimizi ki, 022-31-05-0044 nömrəli telefon sizlərin zəngini qəbul edir. Biz bəzən elə olur ki, qonaqlarımız çox dolu olur, yəni o qonaqlarla söhbəti, ifaları çatdıra bilmirik, çox zənglər qoşa bilmirik. Hər halda bugün mən efir rejissorumuzdan, səs rejissorumuzdan xahiş elədim ki, tamaşaçı zənglərini qoşsunlar və biz sizin bugün ürək sözlərinizi də ala bilək. Saz bizə yurt,
vətən eşqi aşlayır. Saz bizə milli musiqimizin, milli dəyərlərimizin bir daha bizə görküdür, nümayişidir. Və bugün Böyük bəy deyək ki, saza, milli dəyərlərimizə, musiqilərimizə laqeyd qalmaq, o boşluğu yaratmaq bizim üçün sazımızın da, milli dəyərlərimizin də, musiqimizin, muğamımızın, rəqsimizin də unudulmasına gətirib çıxarır və nə yazıqlar ki, bugün toylarda sazımız az dinlənilir. Yəni, elə musiqi alətlərimiz var ki, ümumiyyətcə onları getdikcə seyrəlir, yəni yer az verilir və bu baxımdandır ki, sazımıza artıq gənclərimiz də demək olar ki, qulaq asması azalıbdır. Yəni, gənclər az dinləyirlər sazı və belə-belə laqeydlik yaranır, boşluq yaranır və bu baxımdan da elə xalq musiqilərimizdə, milli alətlərimizdə özgəninkiləşir, özgələşir və sahib çıxırlar nankor qonşular. Bu baxımdan biz, bəli, bax belə bu dəyərlərimizə sahib çıxmalıyıq və bunu aşlamalıyıq. Bizim verilişimiz də bu baxımdan buna xidmət edir. Çiçək xanım, deməliyəm ki, aşıq sənəti Gəncəbasar zonasında Göyçədə, Borçalıda vaxtı ikən çox yüksək səviyyədə olub. Və bizim aşıqlarımız indi burada Aşıq Qafar yaşlı ustad aşığımızdır. Bu taydan qidalaşıblar. Aşıq Əkbər olsun, İmran olsun, Aşıq Zeynal olsun, Ələsgəri olsun Göyçədən, Aşıq Fətullah olsun, Aşıq Mahmudu olsun, Aşıq Mirzəsi olsun, ustad aşıq çamandarımız olsun, Hüseyin Səraşlı olsun, Əmrah olsun. İllər boyu bizim xalqımız o tayda bu aşıqlarından fəxr eləyirdi. Bu televiziya ilə fəxr eləyirdi, Azərbaycan televiziyasının verilişləri ilə. Aşıq sənəti. Bu uşaqların indi gəlib bura yetişməsi, Aşıq Noruz Çəməni neçə il bundan qabaq, 16 il bundan qabaq Kanadada bir dənə çox gözəl if eləmişdi. Bizim çox belə yanıda dəyərli aşıqlarımızı ora dəvət eləmişdilər ki, Aşıq Noruz Çəməni idi, Noruz Çəməni idi və orada Aşıq Noruz Çəməni çıxıb oxuyanda Aşıq Noruz Çəməniyə demişdilər ki, sən Əkbər Azərbaycandan gəlibsən, Əkbər Cəfərovun nəyisən sən. Amma bu Əkbər Cəfərovu görməmişdi. Bu Əkbər Cəfərovun qiyabi şairdə olubdu. Əkbər Cəfərovun kasetdən, televiziyadan yollarını götürübdü. İndi oxuyacaq, inşallah görəcəksiniz ki, o səsin məlahəti ilə necə o, yəni ustadın ruhu şad olsun Əkbər Cəfərovun necə yaşadacaq. Ya Aşıq Cavadımız olsun. Suveddə konsertə çıxanda deyirdilər, Azərbaycanı ancaq ayrı bilən yoxdur ki, Azərbaycan xalqı da birdir, aşıq sənəti də birdir, aşıq sənəti də nə qədər Azərbaycanın hər bölgəsində var, bütün xalqımıza aid olur. Borçalıda olsun, Tərbizdə olsun, Qaradağda olsun, Gəncədə olsun. Aşıq Mayıs Gəncəli dəfələrlə görüblər, bunlar bizim toylardadırlar. Xalqımını istəməsə gələrlər. Bayaq da bir söz işlətdim ki, gənclər, mən burada ustadlar oturubdur. Yəni, aşıq sənəti ilə doğrudan da ləyaqətli davamçısıdırlar. Noruz Çəməni də, Cavad da, ustad Aşıq Qafar da ki, köhnə aşıqlarımızdandır. Özü dastan bilənlərdəndir. Hal-hazırda Qərədağda cəvanlar aşıq istəyir. Gənclər istəyir. Aşıq sənəti birinci Azərbaycan xalqının gənc olsun, qocası olsun, cavanı olsun, mənəvi sərvətidir. Bunu yaşatmaq da hər bir Azərbaycan xalqının borcudur. Mən bunu buradan ürəklə deyirəm ki, və ümidim də var ki, biz görmədiyimiz işləri o tay, bu tay Azərbaycan, dünya Azərbaycan aşıq sənəti haqqında gələcək bizim nəsillərimiz görəcək. Aşıq sənətimiz, UNESCO tək yerdə bizim 7 milyon illik tarixi olan sazımızın orada husnu vardır. Bəli, UNESCO xəttindən artıq sazımız orada qeydə alınıb da, bu bizim xoş məramlı səfirimiz, millət vəkili Mehriban xanım Əliyevanın xidmətləridir və sazımıza, muğamımıza, tarımıza, kəmanımıza nə yaxşı ki, sahib çıxanımız oldu və bizi o çətinliklərdən, o keşmə-keşdi yollardan bizi xilas eləyənimiz oldu. Bir halda ki, Novruz Çəmənidən söz düşdü, Novruzun ifasına yer verək və söhbət
xidmətimizi bu səvqidə yenə davam elətdirərik. Buyursun Aşıq Novruz çəməni hansı ifası gəlir? Zəhmət olmasa mikrofon önünə. Thank you.
toyat oldu söyleyen Eylgar. Haydiye toyat oldu söyleyen Eylgar. Seni hidrayan babur vasa intilar. Seni hidrayan babur vasa intilar. Yüreğimde bir derdim de var. Belki yüreğimde bir derdim de var. Ben senin derdinin almayı olarım. Ben senin derdinin almayı olarım. Sazdan almayı ekme, değmeyi derdim. Yardım almayı, yardım almayı, yardım almayı, yardım almayı, yardım eylem. Sazdan almayı ekme, değmeyi derdim. Sağ olun Aşıq Novruz. Buyurun əyləşin. Siz bizim dərdimizi almayın. Yox, elə bizə bala-bala yaxşı-yaxşı ifalarınızdan çatdırın. Çox sağ olun. Təşəkkür edirik. Bir daha tamaşaçılarımıza telefon nömrəmizi xatırladırıq. 022-31-500-44 nömrə telefon sizlərin zəngini qəbul edir. Bəli, ustad Aşıq Qafar belə dedi ki, böyük bəy dedi ki, zəhmət olmasa mikrofonu Aşıq Novruz ustada ötürün. Dedi ki, gənclər hal-hazırda Təbrizdə daha çox meyillidir. Elə bizdə də saz çalmağa, yəni ifaçılığa, saz ifaçılığına meyil çoxdur saza görə. Ancaq mən əslində toylarda gənclərin sazı dinləməyindən danışırdım. Və Təbrizə də aşıqların say baxımından çox düşüb. Bəxt o sarıdan da Təbrizin gətirib. Haqq aşıqlarının da çoxu Təbrizdə elə yaşayıb, yaradıb, Təbrizdə dünyaya gəlib. Və bizim Eldə Obada bir kənddə tutaq ki, 2-3 aşıqımız varsa Təbrizdə bildiyimə görə bir kənddə 30-a yaxın aşıq var. Belədirmi? Və bugün gənc, bəli, buyurun gənclərin saza meyli. Səhxanım, bizim indi bir dənə mədəniyyət ocağı varımızdır. Orada bir 80 nəfər üzvü var. Şairdir, aşıqdır, hamısı elə gecə günü çalışırlar. Qaradağın elə bütün bölgələrində hansı evə getsən orada saz var. Saz da nədən var? Elə bu cür böyük bəy çox zəhmətlər çəkib. Xalqı harada aşıq olub, aparıb tanıtdırıblar. Həmi buranın çalışqan adamlarına, o axtarışçılarına, həmi öz mahalımızda Təbrizdə, Qaradağda əl-ələ verib millət aşıq sənətin dirildi. Düzdür, indi toylarda məsələn aşıq az olur. Ancaq hansı toya geçsən orada bir saz varımız cinədə. Həmin saz çalırlar, həmin. Müntəqədə o qədim rivalçı var idi, dastan deyərdilər məclislərdə. O biraz azalıb, elə dünyanın hər yerində azalıb o. Odur ki, ancaq sizin çalışmalarınızın əsərində bəqə olur, gecə günüz təlaşdasınız inşallah. Bu hərəkətlər bahis olacaq cinə sənət qeydə yerinə. İnşallah. Bir zamanlar sənət aradan getmişdi. Şah İsmail Xətainin dövründə sən. Elə Şah İsmail özü aşıq olur, bütün aşıqlara dəstur verir, hər səs nəqqədə dastan bağlayır, bağlasın. Ancaq biz elə xalqımızın fərəhli gördüyümüz halda, mən özüm 42 sənətdə, aşıq sənətində şeir varımızdır. 42 noğda şeir yazılır ki, mən özüm 38-in yazmışam. Axtarım, inşallah o biləni də yazam. Ustad, mən 38 növündə şehir yazmışam. Neçə havanı çala bilirsiniz? Hava elə oxuduğumu çalıram. Elə azdan çoxdan da mənə oxusam, elə onu da özümə. Bəs neçə dastan var sizdə? Dastanımız çoxdur. 140 dənə məhəbbət dastanımız var. Mən arzu edirəm, hamısını biləm. Ancaq 45-ci adını örgəmişəm ustadlarımdan.
Çalışıram ki, bəlkə elə 140-ını da özəsə bildim. 7 dastanda özüm yazmışam. İnşallah gələcəkdə xalqımızın xidmətində çatdıracağım da. Allah qoysa. Deyirsiniz ki, sizdə də toylarda saz, yəni o qədər meydanı yoxdur, eləmi? Yox, yox. Toylarda varımızdır. Mənzur o, indi orkestr biraz qabağını alıb da. O cür ki, əvvəldə aşıq sənəti çox var idi, indi biraz azalıb. Elə hər yerdə. Ancaq saz öyrənməsi daha çox artıbdır. Saz yerində durur, saz yüksəkliyində durur, saz sinəmizdə durur. Duracaq, zənginiz var dedilər. Zəngi qəbul edib böyük bəsində fikrinizi alarıq. Telefon xəttində tanışaçını gözlətmək. Alo, deyirik yaşı, deyirik, buyurun. Alo. Bəli, bəli. Sabahınız xeyir olsun, Şeyx xanım. Sabahınız xeyir, zəhmət olmasa televizorun səsini azaldım. Hər birinizi salamlayıram. Hər birinizə. Bu saz ömrü qədər uzun ömürlər arz edirəm. Təşəkkür edirik. Çox-çox sağ olun. Bir daha sizlərin hər birinə deyirəm, eşq olsun sizin. Həmişə bax bu xoşovqat kimi günləriniz, xoşovqat abiyyəlişin ağı olduğu kimi özünüzün günləriniz, saatlarınız, dəqiqələriniz xoş olsun. Təşəkkür edirəm. Mən bütün orada oturan aşıların hər birini salamlayıram. Hər birinə deyirəm, siz xoş gəlirsiniz, öpürəm hər birinizi, deyirəm, bağırma, batıram, açıq camaq, döyük bəy, Noruz Şəhrəli, vəylaxır, vəylaxır. Yəni bizim bu sazın keşiyində duranların hər birinə deyərdim eşq olsun. Dillən ana sazım, olumdur, məni sən alın yazımsan, soraqlar indi. Gah güldür, gah ağlaq sevindir məni, dillən baş qardara baraqlar indi. Sizlərin hər birinə saz ömrü arz edirəm. Təşəkkür edirəm, çox sağ olun. O sazın gözəl sevilən səslərini, o gözəl ürəklərə yayılan nəğmələri qədər sizin ömrünüzə, verilişinizin və o Türkiyə TV-nin bütün əməkdaşlarına eşq olsun deyirəm. Çox sağ olun. Çox sağ olun. Sağ olun, Aşıq. Təşəkkür edirəm. Aşıq Sovqat Gəncədən zəhəm vurmuşdu. Təşəkkür edirəm. Buyurun, böyük bəy, fikrinizi davam elətdirək. Fikrim budur ki, bizdə Kiçək xanım 8 il saz aşıq sənəti yasaqda qaldı. Amma yenə o çətinliklə Allah bütün ustadlarımıza rəhmət eləsin, bəyəxlər adlarını çəkdim və qalanlarına can sağlığı arz edirik. Bizim o tayda olan sənətkarlarımız bu taydan qidalaşdı. Amma bu dəqiqədə hal-hazırda Tərbizdə 20 və 25-ə qədər özəl məktəb vardı. Həm saz məktəbi, həm aşıq məktəbi. Aşıq saz ustadı Fərrux Mehdipurdu və Çingiz Mehdipurdu və Sədaqət Gəncəydi. Çoxları vardı, Əhməd Həmididir və onunla belə bağlı ustad aşıqlarımız var, Əli Səlimidir. Ustad aşıqlarımız var, Çingiz Biriyadır ki, gəlib burada olub, bir görübsünüz. Aşıq Ələsgər Mərəddidir, Aşıq Məşi Paşayidir, Aşıq Rəsul Qurbanidir, Aşıq Vəli Əbdidir. İndi hal-hazırda da, hətta o günü mən Aşıq Qafarın öz evində idim, cəvan aşıqlar gəlmişdi, bundan dərs alırdı. Onlardan birinin adı yadımdadır, Aşıq Cavad idi, elə biləm usta. Və Qərədağda Aşıq Cavad da gedir, Aşıq Noruz da gedir toylara. Bu dəqiqə Qərədağda olan toy hələ aşıqlarımız çatdıramır o tayın aşıqları. Bu taydan da Aşıq Gələndərdir, Aşıq Dəmirdir, Ədalət Dəli Dağlıdır, Aşıq Qalibdir Gəncədən, Aşıq Mayıs Gəncəlidir, Aşıq Əfqandir, İbadətdir Şəmkirdən, Əhlimandir. Onlar bizim heç olmasa bir 20 gündən bir o tayda bizim toylarımızdandır. Bu nədən irəli gəlir? Bu, xalqın, o qədər Aşıq yəni Təbrizin toylarını yetmir, elə? Görmür. Aşıq Cavadın özünün heç 4-cü günü, 5-ci günü boşluğu ola bilməz. Heç vaxt Aşıq Noruz Çəməlinin, yəni bu aşıq sənətinə dəyərdi xalqımızdan və mən neçə vaxt idi ki, aşıq düz deyir Aşıq Qafar, orkestr də vardı. Amma bizdə Qaradağda, Təbrizdə ola bilər şəhərdə böyük də orkestr olsun. Amma Qaradağın heç bir evində aşıqsız toy keçmir. Aşıqlarımız gedirlər.
Sizdə Cavaddan bir ifanı alaq və yenə söhbətimizi davam elətdirək. Çünki Cavad Məhərrəminin yolunu gözləyənlər çoxdur. Cavad, sən bizim verilişlərdə ara sıra olmuşsan və sənin o zəngülələrin üçün, sənin ifan üçün çox darıxıblar. Və mən mümkün olsaydı sizi hətta incə dərəsində incəlilərlə də görüşdürərdim. Gəlsin bir gözəl havamız. Hansı hava gəlir aşıq? Bir Naxçıvaniyə köylədim. Gözəl, gəlsin. Çay xanım, aşıqlarımızın borcudur. İncə dərəsində olan o üstadların məzarını gedib qəbrin üstündə ziyarət eləmək xoşlarıdır. Bax, bu gün Əkbərin, İmranın, Azaflı Mikayılın qəbrin, məzarın üstündə və Qazağa da İncə dərəsində getməkdə boşdur baş üstə. İnşallah, inşallah. Buyurun. Xop, mən də buradan əziz, hörmətli Azərbaycan xalqımı salamlayıram. Və Çiçək xanımın bu işləri, bu aşıq keşiyində, qayğısında bu gördüyü işlərə yorulmayasan çox sağ ol deyirəm. Və bizim əhər Qaradağ, yəni nə dərdiyim, Təbriz, Azərbaycan, o Azərbaycanımızın da aşıqların bir rey sədri olan Böyük bəy Ələhbəroğlundan təşəkkür edirəm. O da çox var olsun. Çox sağ olun. Mən deyilə yenə öz adımla, bax, sənətkar yoldaşlarımın adından bütün Azərbaycan xalqına salam deyirəm. Onlara uzun ömür, can sağlığı, gözəl günlər arzulayırıq. Bir Naxçıvana. Sağ ol.
şıxarı köyləyirəm də duram. Şıxarı köyləyirəm də duram. Sönməsin yap, maxda olan bir çırağa. Çırağa yerler, bir çırağa ay balam, bir çırağa. Çekici baltanı bir yere vurak. Çekici baltanı bir yere vurak. Elçin al, kıyan gözden olmasın ay balam, ceden yar ay balam, beyli gar ay balam, bel olmam ol. Haraya gitti, bahtı karanı gelmedi, konça kısma oldu haram. Gelmedi ay balam, gelmedi ay balam, gelmedi ay balam, çöl kadını ağlamam. Çok sağ ol Aşık Cavad. Sizin ifağınızı dinleyəndə ümumiyyətcə adamda bir xoş ovqat yaranır. Və Ələşin buyurun. Siz oxuyanda istər istəməz mən baxıram, aşıq qardaşlarınız da sizə həm oxumaq istəyir, hətta o dərəcədə gözəl belə ürəklə oxuyursunuz ki, bəlkə ekran önündə nə qədər tamaşaçı da sizinlə həm oxuyur. Və onda nəzərinizə çatdırım ki, sizin yolunuzu gözləyənlər çoxdur. Sizi elə bizim ən azından buradakı aşıqlarımız qədər tanıyırlar və hərdən mənə deyirlər, aşıq Cavad gəlmir. Mən də elə, mənim öz anam da sizi çox sevir. Sizi sevənlərdən biri elə mənim anamdır deyir. Cavad yaman oxuyur, yaman oxuyur. Və bugün səhər-səhər sizin bu gözəl səsinizdən bütün tamaşaçılarımıza bu da bir hədiyə, bir ərmağan olsun. Mikrofon açıqdır yanınızda, elə sualımı hansınız istəsəniz cavablandıra bilərsiniz. Bəs nədən belə bağlamanla, niyə tək sazla yox? Tək sazla da oxuyurlar ki, çək hanım, aşıqlarımız. Heç fərqi yoxdur, orada da, burada da. Amma İndi... Qaradağ zonasında deyim ki, Təbrizdə, Əhərdə, Parsabadda, Muğanda, Kəleybərdə, Qaradağ zonasında bütün hər yerində aşıq sənəti ancaq aşıqlarımız toylara balabanla gedirlər. Heç bir təhsaz indiyəcən istəyən məsələm ola bilər. Xüsusi deyəcək, aşıq bir yanıq kərəmi çal təhsaz qulaq asaq. Və toyun da yaraşığı. Çün yanıq qədim ləyyamdan deyiblər ki, saz balaban, tar qaval. Muğamda görürsən, tarına, tar qaval, tar kaman yanı müşahidə edir. Və aşıq toyunda da aşıqlar gedəndə saz balaban. Və bizim də sazların balabanın yanında hələ hətta toya bir dənə də qaval gedir. Yəni, dəf gedir ki, ritm iştirak edir aşıqlarımızdan, toylarda. Gün o gün olay, inşallah gələsən, bir görəsən yaxından bir. Aparam səni o yaxçı məclislərə bir tamaş eləyəsən, görəsən necə keçir toylar. Sizin nəsə fikriniz var idi aşıqca? Nə ilə o saz balamanı deyirdi? Deyirdi ki, tar çamansız ötmür. Balaban da, saz da balamansız danışmır. Yəni, hər ikisi köməkləşir, nəcür deyim, bahamləşir, əl-ələ veririk. Saz balabandan əl-ələ verir yaxşı havaları. Tək biraz, nətər deyim, biraz yaxşı çıxmır da. Mənim fikrimcə deyirəm, quru çıxır. Bəs onda sazdır, balamandır. Qavarsa onda belə çıxır ki, bu Şirvan Aşıq Məktəbinin o səbqidə gedir onda. Yəni, Şirvan Aşıq Məktəb. Balaman, saz, qaval artıq o... Toylarda. Ancaq bizim... Ancaq toylarda, tədbirlərdə, tədbirlərimizdə təhsaz da olur, tədbirlərimizdə. Balabansaz da olur, təhsaz istəyən də olur. Təhsazda o dəyər ki, aşıq meydan götürməyibdir. Təhsazda Allah ruhun şad eləsin. Bizim gözəl ustadlarımız olub. Ustad Aşıq Kəmandər Əfəndiyev. O təhsazı ilə, o dastanları ilə Azərbaycan xalqına həməşə dünyəvi şöhrət gətiribdir. Allah rəhmət eləsin, Əmrah Gülməmmədov. Aşıq Hüseyin Saraçlı, mən Türkiyənin hər yerində getdim. İstanbulda, Qarşıda. Çıldırda, Ərzurumda.
Aşıq Hüseyn Saraçlının, Ustad Aşıq Çamandarımızın, Əmrah Gül Məmmədovun bütün şəkilləri, aşıqların hamısının Aşıq Şenliyin yanındaydı, Aşıq Muradın yanındaydı, Aşıq Veysalın şəkilin, heykalın yanındaydı. Ancaq Təbriz aşıqları, Qaradağ aşıqları üçün elə bil ki, ən böyük məktəb nəzər Tovuz aşıqları olur, Əkbər İmran yolu olur Qaradağ aşıqlarında. Görürsən, Hüseyn Cavan da Qaradağdan durub gəlmişdi ütü kəndinə. Bir də Gədəbəy, bir də Gədəbəy. Gədəbəy də kimin ən çox yolu orada? Səyadın, İsvəndiyarın, Aşıq İslamın. İsvəndiyarın böyük qardaşı Aşıq İslam olubdu, Aşıq Qədir olubdu Gədəbəydən, Aşıq Səyad Pənahov. Elə Cavad bir ayla gəlib qalıb Aşıq Səyadın yanında birinci məktəbin oradan onun xeyir duvasını alıbdır. İndisi də elə Aşıq Səyad, Durar gələr tərbizi Aşıq Cavadın qonağı olar, bizim qonağımız olar. Qonaq demək olmaz, öz evinə gəlir gələn otaya. Aşıq Mayıs bir 10 gün Təbrizdə idi, elə bilirdi ki, bütün evlər Aşıq Mayısın özünündür. Aşıqın evi, Aşıq sənəti ilə yanı çalışanın evi. Aşığı el-oba saxlayar deyərlər. El-oba sizi necə saxlayır orada? Mikrofonun zəhmət olması, sözünüz olsa ustada da ötürün. Buyurun, Aşıq Cavad, sözünüz varsa. El-oba sizi dolandıra bilirmi Təbrizdə, Qaradağda? Ustad gözəl yazıb ki, aşığı el saxlar şairi zaman. Bax, bütün mənam onun içində daşınır da, bizi də el saxlayır, el yaşadır. Biz də elinə fərəhlənirik, bax, belə ifə edirik, oxuyuruq. Toylarda o musiqiçilər deyirdi, kəlva bığır mı? Pul yaxşı olur mu toylarda? Da indi yaxşısı da olar hər şeyin toyu. Kəlva da yaxşı olur. Yaxşısı da olar, zayıfı da olar da hamısı da olar. Kəlva da yaxşı olur və onu deyim ki, kəlvadan qabaq, xalqın aşığa qiymət verdiyi şərtdir, Çiçək xanım. Və aşıq da özündə həməsə məsuliyyət hiss eləməlidir ki, mən təhcə özüm yox, bu xalqın səsiyəm, bu xalqın aşığıyam. Allah o səsi Cavada veribsə, Cavada verməyib. O səs xalqındır, Azərbaycan xalqındır. Cavad onu gələk həmişə elə qoruya saxlaya, incə saxlaya ki, nə qədər Allahdan ömrü vardır, xalq ondan istifadə eləyir. Xalq ondan istifadə eləyir. Aşıq Noruz çəməni olsun, aşıq qabarımız olsun. İstedadı aşıq qafara verib əcər, özü dastan bağlayır, o dastanları sinəsinə yığır. Tək aşıq qafarın deyir, o xalqındır. Aşıq Qəfər onu gələk elə saxlayır və mən xaiş edirəm, genə xalqımızdan xaiş edirəm, Gəncəbasar zonası, Toğuz zonası, Qazax zonası, Gədəbəy zonası aşıq sevərdilər. Qoymunu eşidən ağsaqqəllərimiz bilsin ki, aşıqlarımızı məclisə çağıranda sən Allah, dastanlarımızla bağlı, nağıllarımızla bağlı, qahrəmanlarımızla bağlı sorgu suvala çəkin. Qoyun aşıq özündə məsuliyyət hiss eləsin həməsə. Ya çox məsuliyyətli, yəni çox belə can yananlıqla danışırsınız. Böyük bəy, əziyyətinizi də bilirik, bu yolda cəfakeşliyinizi də bilirik. Necədir, bugün deyirsiniz, aşığın səsini qorumaq lazım. Bu aşıqların səsini qoruya bildinizmi bura gətirənə qədər? Allaha şükür, həməsə qorumuşu və bu aşıqlar da özü bizdən yaxçı öz sənətdə. Bütün gecəni yol gətirmişsiniz. Bütün səhər-səhər... Sizin səsiniz getməyəcək mikrofona danışmasanız. Buyurun. Deyirəm, Allah canını sağ eləsin. Hər bir yarım saatdan bir, bir saatdan bir düşmüşük, istirahat eləyə gəlmişik, yeymişmişik, içmişik də belə gəlmişik. Şükür, ancaq İfa istəyək, nə olar çəmənidən bir dənə. Studiyamıza çatanda çox ehtiyaclarınızı gördük. Bəli, ustadın nəsə sözü var idi. Buyursun, ustad, nəsə sözünüz var, yoxsa sizdən ifamız gəl. Elə bir deyirdin, aşıq nədir? Aşıq xalqın atasıdır. O cəhətdən ki, keçmişin tarixi sinəsində daşıyıb, gələcək nəslimizə çatdırır. Xalqın balasıdır. O cəhətdən ki, xalq harada aşığı görür, bağrına basır. Aşığı fəxr eləyir, toylarına aparmaq. Məsələn, oğlu olur, görsən, aparı bir cəşni tutturur, aşıq çaldırır ki, oğlumun qulağına saz uşaqlığından, doğulan gündən saz qulağında olsun. Odur ki, xalqımız həməşə sazımızla yaşayır. Mənim özüm 11 ailəm vardı. Hamısı aşıqdır. Buradan aşıq Cavad küsməsin, küsən olmasın dedi. Bizim həyat yoldaşımız Sevdə xanım aşıqdır. İndi burada onun adını çəkməsəm, hətlə məndən küsər. Kimin həyat yoldaşı? Aşıq Qafarın. Küsər. Odur ki, buradan da ona səlam deyirəm. Yəni evimizdə 11 nəfərsiz, 11-i də? 11-imizdə aşıqdır. 11-i də aşıq sənəti ilə məşğuldular. Ədəbiyyatımızda çalışarıq, oynamaq deyərik. Nə gözəl. Azərbaycanı oynamaq ölkədərlər uşaqlarımız. Valla, buyurun siz mikrofona təşəkkür edin. Nə gözəl. Siz hazırlaşana qədər. Kim? Novruzdan gəlir. Novruzdan gəlsin İfa. Buyursun.
Deməli, siz hazırlaşana qədər, buyurun, Açıq Novruz. Deməli, Böyük bəy, Açıq Cavad, ustad çox yaxşı məqama toxundu. Nəyə bilirsinizmi? Bizim İncə Dərəsinə bir qonaq gedəndə bizim söz adamları, saz adamları həmişə deyirlər ki, İncə Dərəsində hər 5 nəfərdən 4-ü saz çalır. Dördü saz çalır. Hətta bir gün qonaqlığın birində 3-ü çalır. Biri sazı götürdü, deyirlər, istəyirsən 5-ciyə də sazı çaldıraq, deyirlər, yox da bəsdir, gördük. Sizdə maşallah bir ailədə 11 nəfər var. Aşıq Qafar, Aşıq Qafarın 9 dənə ailəsi var, övladı var. 9, yəni 9 nəfər üzvü var ailədə. Yox, 11 nəfərdilər. Yoldaşı Sevdə xanımdır, çox gözəl saz çalar, oxuyar və şeir yazmaq qabiliyyəti də var. Və 9 dənə evladı vardı, qızlı, oğlanlı, onlar da hamısı Azərbaycan aşıq sənəti ilə məşğuldular. Ustad, mikrofon aralı düşdü. Bir mikrofon zəhmətən. Ustad, heç həyat yoldaşınızdan oxumusunuzmu şeirlərini? Hə, bağlaşarlar. Bağlaşarıq. Kim kimi bağlayır? Kim kimin sazını yerə qoyur? Mənə, yəni bizim evdə... Saz sənətində bizim... Yaxşı, Novruzdan onda ifanı alandan sorarlar. Buyurun, buyurun, fikrinizi tamamlayın. Saz sənətində bizim... Şolqa gətirən həqiqətən Sevdə xanımdır. Adı Pakizədir, şeirdə adı Sevdadır. Sizin gözünüzdə Sevdadır. Elə şeirdə də adı Sevdə gedir, aşıq adı da Sevdadır. Ancaq o bizi təşviq eləyib, uşaqlarımızın hamısı sənətdəki vurğun olubdur, sənətlə çalışır, onun təşviq edir. Çün ev var ki, birdən görəsən, bəzi xanımlarda sazı çalma, hövsələmi qaçırdın, başımı ağrıtdın. Amma bizim evdə mən təhcə... Şair ki, sözünü aciz qalılam yazmağa Sevdə xanımdır. Haradan nə mənə desəm, görəsən ki... Kim kimi bağlayıb ustad bu bağlamalarda? Elə, o məni bağlayıb, həm özünə bağlayıb, həm sözünə bağlayıb. Elə, keçək, mən də yazıram, onun eskindən yazıram. Birdən haradan desəm, görəsən oradan cavab verir. Olur mu ki o 9 nəfər evladınız da 11 nəfərsiz elə 11-iniz də bu sazı götürüb bərabər nəyisə bir evdə bir çox olar, məşq eləyirsiniz, oxumusunuz. Bizim öz toylarımız olanda o ki özcə toylarını bizim məmləkətdə qədərində ancaq öz toylarımızda elə hərəmiz bir saz götürüb özümüz çalıb oxuyarıq. Maşallah siz elə bütün Qaradağın toyuna bəs eləyərsiniz özünüz. İfamız gəlsin, yenə davam elətdirərik söhbətimiz. Thank you.
Aşıq, təşəkkür eləyirik. Burada bir çayımız da var, bir boğazımızı arada yaşlayın. Buyurun, əyləşin. Bəs bu da sizin bu sarıtel ifanız da elə qoy bizim sarıtel xəstələrinə bir ərmağan olsun, bir məlhəm olsun. Təşəkkür eləyirik. Ustad, zəhmət olmasa Aşıq Novruz mikrofon ötürün. Bu haqq aşıqları... Təbrizdən hamısı dünyaya gəlib, əksəriyyəti yəni. Haqq aşıqları Təbrizdə dünyaya gəldiyi halda bu yol, bu məktəb niyə məsələn bizim bu güney, belə Quzey Azərbaycanından götürsün, tutaq ki, Borçalı yolu, tutaq ki, Göyçə yolu, Tovuz yolu, Şirvan yolu. Bu Təbriz aşıqlarının özünün yolu hansıdır? Bu, Çəxan, Təbriz, yəni otay butay yoxumuzdur. Azərbaycan hamısı birdir. Bu sonki dövrlərdəki... Mikrofonu zəhmət olunsa yaxın. Sonki zamanlardakı məmləkətlər bölündü, hərə bir tərəfə çəkdi. Oradan səddi qoydular. Ərzulumdan Azərbaycanıdır. Ta ilə
Qəzvinəçən. Bunlar Azərbaycan ölkəsidirlər. Yəni bu sənət hətta Borçalı məntəqə aşıqlarımız Həmədanda da varmızdı Borçalı eli. Bu cəng Nadir Şahınzadın zamanında cəng çox olur. Burada millət dağılır, hərəsi bir yanda yaşamağa məcbur olurlar. Sonra sülh olandan sonraki azadlıq olur. Deyirlər Azərbaycan hamısı bizimkidir. Məmləkət hamısı özümüzə. Hər kəs orada xoş gəlir. Yol verdi, yol verdi sənət. Yol sənət də birdir, yol da birdir. Torpaq da bir idi, ürək də birdir. Yəni bizim ayrı seçkiliyimiz yoxdur. Ustadımız böyük bəy buyurdular. Elə biz həmişə qəlbimizdə yaşadırıq. Ya bura olsun. Burada çalınan havanı orada eşidirlər. Orada çalınanı burada eşidirlər. Elə biz qəlbimizlə istəyirik. Sənətimiz də birdir, sazımız da birdir. Yəni türk xalqının sən məni yoxumuzdur. Şey, elə hamısı birdir. Türk xalqının birliyi elə bu birliyi qara gözəldir. Qolça qopuzun başındadır. Bəli. Buyurun böyük bəy. Çiçək xanım, çox gözəl sual idi və gözəl ustadımız danışdı. Amma bunu deyim ki, Qaradağla Göyçə Aşıq Məktəbi, Toz Aşıq Məktəbi, Gəncəbaşı Aşıq Məktəbi eynidir. Şirvan dursun kənarda, Şirvan Aşıq Məktəbi də Azərbaycanın dəyərli sənətidir və aşıq sənətidir və orada da bizim böyük ustadlarımız olub. Yəni, Aşıq Pənah olubdur, Aşıq Məmmədəğa olubdur, Aşıq Şakir olubdur, Aşıq Mahmud olubdur. Yəni, deməliyəm ki, böyük ustadlar olub. İndi hal-hazırda da yenə orada böyük Şirvan Aşıq Məktəbin yaşadan aşıqlarımız var ki, görürsünüz özünüz və aşıqlarımız da, xalqımız da tanıyır. Amma nəyə görə Qaradağla Göyçə Aşıq sənəti birdir? Siz baxsanız, Cəlili havasın hardan yaranıb? Göyçədə Dərələyəzdən Aşıq Cəlil yaradıb. Qəhrəmanı havası hardan yaranır? Aşıq Qəhrəman yaradır Göyçədən. Göyçədən Xəstə Qasımdan sonra ərsiyə gələn Aşıq Ələsgər, İman, Ələsgərin o biri qardaşı Aşıq Məhəmməd, bunlar yəni Aşıq Salih olubdur, Aşıq Musası olubdur və Aşıq Nəcəf və Hüseyin Cavan Qaradağdan durub gələndə Gəncəbasar zonasına oxuyanda Hüseyin Cavan deyirdilər ki, eyni yəni yoldur. Nəyə görə? Bizim aşıq sənətində heç yəni bir fərqi olmamazdan Göyçə aşıq sənəti mühiti, Gəncəbasar zonası, Qaradağ bir-birinə yaxın imişlər və gilcət, necə indi olan Kəlbəcər aşıqları durur gəlir, Gədəbəy aşıqları durur gəlir Təbrizə, hər tərəfdə Qaradağda toylara. O zamanlarda aşıq Ələsgər özü gəlib, Makının şehirdə yazır ki, Makının sərdarı kimi o Muhammed şehrində yazır. Əgər Makıda gedib o sərdarı görməmişdi, ondan hörmət görməmişdi, o Makının sərdarını orada necə yaza bilərdi? Ya Ələsgər təki dahi durur gedir dünyanı gəzən, hər yeri gəzir, durur gedir Kəlbəcərə. Kəlbəcərdə hörmət görməsəydi, deyir, gəç deyilədim bu dünyanı dolandım, Kəlbəcərin xeyri şəhəri yaxşıdır. Bunlar aşıqlarımız hər zaman gəzib. İndi aşıq qafar ya bu aşıqlarımız, o bir aşıqlarımız durur gəlir Toza, Gədəbəyə, Borçalıya. O zaman da elə aşıqlarımız, Xəstə Qasım burada Ləzgi Əhmədlə deyişəndə nə axtarırdı? Abbas Divarqanlı Dəmir Qapı Dərbətdə nə axtarırdı? Bunların hamısı gəziblər, dolanıblar və yenə gəzəcəklər. O tay, bu tay yoxdur, Borçalı aşıq sənəti. Gəncəbasar, Qaradağ, Şirvan, hamısı Azərbaycan xalqınındır və bunları yaşatmaq hər bir Azərbaycan xalqının mənəvi borcudur. Ancaq onu da deyim ki, sizin elə Təbrizin özündə də böyük bəy, yəni qruplaşma nə mənada? Yəni yaxşı mənada qruplaşma deyirəm, belə bir qruplaşma var. Qaradağda aşıqlar, tutaq ki, Göyçə, Tovuz yolu belə oxuyurlar. Ancaq Qayabaşıda tamam Borçalı yoldur elə. Qayabaşında yox, Balabanla da oxuyurlar, Borçalı yolu da oxuyurlar. Aşıq Fətulladır, Aşıq Muxtardır, Aşıq Əbülfəzdir, Aşıq Teymurdır. Ondan sonra yan, Balabanla gedirlər toylara. Amma beləsi tədbirlərdə oxuyanda ya bir orada yerə... Orada ən çox onlar Borçalı yolunda. Hə, xüsusi... Hə, buyurun, mikrofona zəhmət olmaz, aşkına vurun. Bilirsən, Şəhər xanım. Bu, Qayabaşının işi siz buyurursunuz. Bunlar, neysə orada rəhmətli Xüsusən Şamanların yolunu izləyirlər. Ancaq toylarda o cavab vermir. Bilirsən mi?
toyda girirsən 200 nəfər, 300 nəfər orada adam var. Bunu tək ifa eləməklə, bu tək ifa eləməklə bu saz qana eləməyəcək, qana eləməyəcək cəmaat. Üçün cəmaatın bir oturuşu burada, bir oturuşu o yanda, salonun başında. O da ki, üçün o balabanla ki, vardı, hətta gərək ona mikrofon qoyulsun. Biz bu başdan gəzirik, gedirik o başa. Bu başda oturana nə tər səs yazsın. Siz belə çıxıb ki, təbrizdə mikrofonsuz oxuyursunuz? Bəli, çox. Həm toylarda mikrofonsuz, ekosuz. Bəs o balaban köməkdir saza. Düzdür, borçalı yolunda. Siz bu başdan o başa necə eşidirlər? Eşidirlər. Axı heç bir dənə adam səs eləməz toylarda. Gəzməkdir. Otururlar yerdən, 6 saat aşıq izləyirlər, hətta yemək də ola bilməz, çay da ola bilməz. Toy qutarandan sonra yemək gəlir. Gecə saat. Bəlkə sizdə yemək önəmdə sayılmır, ancaq elə orada istəyənlər gəlir. Hə, valla, aşığı görəndə, qoy mən yemək yadlarından. Hər şey yaddan çıxır. Yemək valla, aşığı dastan. Deyir, şübhəsən oxuyaq, oxusun qulağa sarı. Hə, bizdə ancaq belə tövbə deyirlər, molla aş gördü Quran yadlarından çıxır. Sizdəkilər yəqin ki, aşığı görəndə yemək yadlarından çıxır. Aşıqlarımızdan bir ifa gəlsin. Aşıq Cavaddan necə öyrə, hə. Nə gəlir, gəlsin geri. Və bilirəm ki, söhbətimiz maraqlı gedir, istərlər səvkidə danışa biləcəyik. Səm ölmərəm, ölürəm, öldürmə mənim ya, manam ha. Of, velən əlminə nəhidiqim, ey bax canın bağın, solmaz güllərini, ey dərsəm ölmə, bıraqım, velə mənim əlim. Ha, velə əlminə nəhidiqim, solmadı güllərinin dərsəm ölmərəm. Silseydim yaşının ağabalam, ey belən axan gözlərin, lalə yanaqların, ey gülər üzlərin, bir aman aman. Ay belə yarı yolu gözləyən, ey gəlin qızların, pərişan telinin, ey hörsəm ölmərəm, ey belə mənim əzim. Əbələ pərişan tərinin ağı, əmən ayı. Ay, əllər hörsəm ölmərəm, ceyrən ölüm. Ələ pərişan tərinin ağı, hörsəm ölmərəm.
düşmənən ey çəkmərəm dizənə ay canana ay ölürəy ay bala qüssəli kədərlin ey dəxtli Təbrizə şeynəm borcumu versəm ölməhrəm Əbələ qüssəli kədərlin ay Əmaray Ay bala dərtli Təbrizə dostum ölür Bələ Hüseynəm borcum ay Versəm ölmərəm Ay, çox sağ olun, aşıq zavad. Səsiniz var olsun. Maşallah, balaman çalanlarınız da peşəkardılar, ustadılar. Buyurun, əyləşin. Hətta belə deyim ki, saz ifaçılığından da sizdə balaman ifaçılığı daha güzdür. Hal-hazırda Əlan Qərədağda, Təbrizdə, yəni Əhərdə, Zəncanda, Tehranın özündə Qərədağlıların yaşayanından 400-ə qədər balabançı bu sənətdə fəaliyyət edir. 1350-yə qədər aşığımız fəaliyyət edir ki, yəni aşıq sənətində bizim indi siyahımızda vardı, çalışırlar və keç-gedə də cavanlar indi Allaha şükür, yəni başlayıblar özləri indi. Mən bura üçün viza sənəti əl vermir, aşıqlarımız da tanıyır. Təbrizdə balavancılar var, 15 yaşları var, aşıqlarımızla toylara gedirlər. 15 yaşı var. Onlar üçün də yəni ki, məktəb var, örgənlər var. Bəli, bəli, məktəbləri var. Çox gözəl balaban ifaçılarımız var Təbrizdə. Yəni, inşallah bir cavanlardan o Bakıda bilmədim, Azaflı Mikailin verilişində gördünüz, görmədiniz Məhərrəm müəllimdən bir yerdə. Allah ona can sağlığı versin Məhərrəm müəllimə. O balabancı Yusufumuz var idi, birinci yer tutdu Təbrizdə. Bizə də həmişə gələn balavancılarınız, elə bu Adil qardaşımız da çox sağ olsun. Həmişə yaxşı balavancılar gəlir və biz peşəkar görürük balamanı. Aşıq Cavad, bir daha təşəkkür edirik bu gözəl qarası üçün. Bizim hər verilişdə bir ifa möhür vurur. İndi görək o hansı ifa olacaq. Hər halda qarası çox gözəl, çox mühtəşəm gəldi. Mən... Kiçək xanım, qarası yaxçı haveydi, Cavad oxudu və Allah ustadın ruhun şad eləsin. Şehirdə Hüseyin Cavanlar idi. Hüseyin Cavan xalqın sağ əlinə çevrilmiş bir aşıq idi Qaradağda. Və o zamanda xalqın, həmin xalqın üstündə həyatın, ailəsin, yoldaşın qoyur o tayda və arazı keçir bu tayda. Bir gecədə Hüseyin Cavanın saçları başının tükü ağarır. Ona görə də o hava yaxçı ola bilərdi. Topuq vurmazdı o hava Cavadın dilindən. Ona görə Hüseyin Cavandan oxunurdu. Biz ustaddan o Sevda xanımla deyişməsini alaq. Aşıq Novruzdan bir gözəl o muğam parçası üstündə bir dediniz ki, Şirvan yolu bir ifanı alaq. Zəhmət olmasa mikrofonu bir ustada ötürün Aşıq Novruz. Ustaddan, Aşıq Qafardan. O hansı deyişmədi ustadın? Necə olubdu? Kim kimi bağladı? Bir o deyişmənizi bir deyin görək. Bizim deyişməmiz çoxdur. Bütün həməsə baham olduğumuza görə, sazın biri ondadır, biri məndə, həməsə deyişərik. Məsəl, mən sual verdim ki, səndən xəbər almayı cavan aşıq. Kim idi cəm etdi, malı qalmadı, kim hökm etdi insə cinnə bir zaman, nədən oldu cahcəlalı qalmadı? Foru da nə fikir eləsin, zədə o yoxdur. Al cavabın deyim, ay aşıq qafar. Dağ Yunus cəm ehtimalı qalmadı, Süleymanın hökmü tutdu dünyanı, əcəl çatdı, cah cəlalı qalmadı. Kim idi mən əmliq etdi özünə, neçə ili düşdü dərya özünə, kim idi görsəndi onun gözünə, nəcat tapdı, heç də dalı qalmadı. Foru cavab verir, Cəbrail mən əmliq etdi özünə, 70 min il düşdü dərya özünə, Həzrət Əli görsəndi onun gözünə, nəcat tapdı, heç də dalı qalmadı. Beləncə sözlərdən çox.
çox varımızdır bağlaşmalar. Mən Allah lütf eləyib, Ələsgərin, Qurbanının, Xəstə Qasımın, keçmiş aşıqlarımızın, Əbdüləzimin, Aşıq İmanın bağlamalarına da gücüm çatıb aça bilirəm. Özümə görə aça bilirəm. Tazalıqda bir şeir yazıb, əlində sazın olmasa mən səni neynirəm aşıq, gözəl avazın olmasa mən səni neynirəm aşıq. Gördüm dərddən yazan səni, hifz eləsin əzan səni, el bilməsə ozan səni, mən səni neynirəm aşıq. Bunu Sevda xanım yazır. Sevda xanım yazır. Deməli, aşıq olmasaydınız, indi sizi küçələrdə qoymuşdu, elə? Elə, əvvəldə biz qərarlaşdıq ki, baham, evlənək ikimiz baham, dedi ki, mən sənin sazın olmasaydı, əslən sənə yox deməzdim. Elə fəqət sazıva görəsədən gəlirəm. Hə, deməli, saz çox sevdalıları bir yerə birləşdirib, bəli. Deyir, sevda heyrandır dilinə, dözə bilməz niskilinə. Hörmət etməsən elində mən səni neynirəm aşıq. Mən də məcburam da ona cavab yazam da. Nə yazdınız yəni bir deyin görək. Qara tellərin olmasa mən səni neynirəm xanım. Ağır ellərin olmasa mən səni neynirəm xanım. Gözəl. Mən də bu rivalda ona cavab yazdım. Xulasa gərək də yazılıydı da deyin ya. İnşallah yeri olduqca Allah qoysa. Aşığımızı çox yubatmaq. Çox sağ olun. Aşığımızdan ifa gələnə qədər bir məqama da toxunaq, sazını köhləyənə qədər. Təbrizdə bir çayçılar var, deyirlər, aşıq çayçılar var. Yox. Və orada deyir, aşıqlar yığışırlar və orada həmişə orada da bir deyişmələr olur, orada da bir saz söz nəsə bir yarışması olur o çayçılarda. Çiçək xanım, hər yerdə olur o. Bu gün Gəncə zonasına da geçsən, çayçılar var. Yəni, onlar bizim çayçılardan deyil. Mən orada sənət yaşayan çayçıları eşitmişəm mən belə. Yəni, Bakıda da gedirsən, neftçilərdə borçalı ocağı deyirlər, bütün aşıqlar yığılır ora. Bəli, Sazbənd Muradın yanına. Gəncədə də burada, köhnə Təbriz küçəsində aşıqlarımız yığılır ora və aşıqların orada evi də vardır. Təbrizdə də həmin çayxanadan var ki, aşıqlarımız gedər ora. Qıraq Qərədağ kətlərdən gələnlər ki, aşıqları aparırlar toylarına, orada danışarlar, elərlər. Vəli, amma Təbrizdə aşıqların yığıncaq yeri var, əncümən var, yəni birlik vardır. Və orada, bəyəxləri dedim ki, 1800-ə qədər balabancı aşıq qaval orada siyahıdə adları vardır. Hər 5 ildən də bir dəfə yığılarıq, aşıqlar səs verərlər. Böyük bəy ola, ya ustad aşıqlarımız var orada. Aşıq Qafardır, Aşıq Rəhəm Nəzəridir, Aşıq Hüseyin Saidir, Aşıq Ayət Qəmbəridir və o cümlədən çox böyük səviyyədə, yəni aşıq sənətimizə hörmət göstərən, aşıqlara xüsusi özü, öz şəraitindən yer ayıran, öz maddiyyatından yer ayıran mənəvi sənətə Ağay Məhəndis Məhəmməz Zeydidir. Hər 5 ildən yığılıb bir yerə, aşıqlarımız səs verərlər və özlərinə aşıq sənətin Yəni, ürəklə qabaqda gedən... Yəni, birliyin sədrini seçərlər, belə? Birliyin sədrini seçərlər. İndi hal-hazırda kimdir orada birliyin sədri? Birliyin sədri, yəni bir 2 il bundan qabaq. Mən seçilmişəm, hələ 3 ildə qalır Qərədağ Təbriz və Aşıq Hüseyin Saidi, Aşıq Rəhəm Nəzəridi və Ayət Qəmbəridir ki, idarə heyyətin üzvüldülər. Aşıqımızdan bir gözəl ifa gəlsin və davam edəyərik söhbətimiz inşallah. Thank you.
siyahım. Bu da gelir, bu da keser ağlar. Şöylere gelir, bu da geçer ağlar. Çevresi tikandır, xardır. Şamdır, xardır, bülbül gülərindən ah nazım. Ay, nədən olsa bahardır, bu da gelir, bu da geçer ağlan. Aman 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 ay aman.
Sen gayrı küstürmüşsün, var kanadın sındırmışsın. Yarın varın şaşırmışsın, yarın varın şaşırmışsın. Yarın yuvalan elciz, yarın yuvalan elciz, yuvalan elciz, yuvalan elciz, yarın yuvalan elciz. Sen dayırı yeşiştirmişsen, var kanadın sındırmışsan. Yarın varın şaşırmışsan, şerif varın şaşırmışsan. Vay yarım yuvalan elciz, vay yarım yuvalan elciz, vay yarım yuvalan elciz. Teşekkür, var olun. Sağ olun size. Seherlediniz ifağınızla, var olun. Bak, bu da qara sazımızın hikməti, bu da qara sazımızın möcüzəsi. Bir ucu Təbriz, bir ucu Borçalıya qədər. Göyçə, Tovuz, Şirvan, bütün bölgələrimizi, oymaqlarımızı ellərimizin başında cəm elədi. Sağ olun, Aşıq. Böyük bəy, mən deyirəm ki, məqamdırsa əgər bir ustadımızdan da bir ifanı alaq, çünki xeyli yol qət eləyib gəlib və əziyyət çəkib. Bir ifanı alaq və bir xırdaca söhbət gəlsin ki, məsələ yenə Cavada sözü ötürək. Əgər ustad hazırlaşana qədər sözünüz varsa, buyurun, əyləşin. Nə demək istəyirdiniz, buyurun? Sözüm bu idi ki, yəni bəyəkləri o məqama toxunduqca, aşıqlar, bax, toyda bizim aşıqlardan muğam istəyirlər, təhsaz istəyirlər, borçalı yolunda. Saz balabanda, hətta şən havalar istəyirlər ki, çalın oynamaq üçün. Bunu gərək aşıqda bu ola. Olmasa, toylara gedə bilməz. Həqiqət. Aşıqdan dastan istəyirlər. Aşıq Cavad, gənc aşıqımız deyin, dələn neçə dənə dastan var sinəsində. O dastanları birdən yerindən durur. Ağsəkkəl bir toyun ağsəkkəli, toy bəyisi. Deyir Aşıq Cavad, bizə bir 15 dəqiqəlik, 20 dəqiqəlik bir dastanın, bir məhəbbət dastanının bir yerindən başla. Şərək bu Aşıq Cavadda ola, Aşıq Noruzda ola. Ona görə bütün aşıqlara arzımız budur, Allah can sağlığı versin. Və bizim o folklorumuzu, dastanlarımızı, nağıllarımızı, mən bunu deyim ki, Azərbaycan Folklor İnstitutu çox böyük əziyyətlər çəkir. Allah o cümlədən Elxan müəllimin canını sağ eləsin. Məhərrəm müəllimin canını sağ eləsin, Qəzənfər Paşayevin canını sağ eləsin, ona dərin təşəkkürümüzü. Heç olmasa, heç olmasa ildə orada bir 300-400 nüxsə kitablar çıxırlar. Dastanımızdan, folklorumuzdan, ədəbiyyatımızdan, yəni qərəvəlli sözlərimizdən. Bunları aşıq öyrənməlidir, xalqa çatdırmalıdır. Keçmişlərdə də aşıqlar kağız dəftər yox imiş. Aşıq, özü aşıq qafar, sinədən siniyə alarmışlar. Çağız gələm yox imiş. Bəli, o vaxtda aşıq ədəbiyyatımız elə dildən dilə keçməklə gəlib çatıb. Buyursun aşıqımız, hansı ifa gəlir? Şəndəki dəstə-dəstə güllər mənim,
deste deste güller mənim ey güller mənim ey güller mənim Aşım dağı geçim düzü Aşım dağı geçim düzü El obada yay deyim sözü yay deyim Sözü yay deyim sözü Azat görüm ölkəmizi Azat görüm ölkəmizi Şirin şirin ey diller mənim Şirin şirin ay diller mənim ey diller mənim ay diller mənim Hörmət qılaq ellərə biz Hörmət qılaq ellərə biz Həsrət baxsın o yaman göz Həsrət baxsın o yaman göz O yaman göz Azərbaycan şəhri Təbriz Azərbaycan böyük Təbriz İftixarı yerlər mənim İftixarı yerlər mənim ey yerlər mənim ey yerlər Çox sağ olun ustad, öz sözünüz idi deyəsən, eləmi? Buyurun, əyləşin, təşəkkür edirik. Aşıq sənəti salğarı, sambarlı sənətdir. Aşıq sənəti yüngüllüyü sevmir. Aşığın yönü, qibləsi həmişə haqqa doğru olubdur. Ancaq bugün necə bu aşığın yönü, qibləsi haqqa doğrudur mu, yoxsa azca dəyişib səmtini? Yox, elə həməşə aşıq sənəti Çiçək xanım ağır bir sənətdir. Üçün yəni elin içində, toyunda, yəni şənliklərdə görürsən ki, adicə vaxtda heç vaxt bir adam öz yoldaşına deməz ki, oynacının küçədə gəlib gedən baxsın. Amma aşığa deyir saz balaban əlində aşıq çalanda, deyir aşığın qabağında oynacın. Aşıq gərək o ağırlığı. O samballığı, ələsgər kimi dahi deyici aşıq olub tərci diyarın olanın əzəl başdan pur kəmalı gərəkdir. Oturub duranda ədəbin bilə mərifət elmindən dolu gərəkdir. Aşıqlarımız hər zaman saxlamalıdırlar, o taylı, bu taylı və o aşıq ki, mən həməşə deyirəm, sənəti yüksək səviyyədədir, gərək onun mədəniyyət qabiliyyəti də sənətinə yüksək səviyyədə olar. Yəni, insanlığı da, sənəti də, qeymi də, səsi də, avazı da, sazı da, hamısı yerində olsun. Buyurun, ustad. Çay xanım, tüm bizim bu sənət, saz sənətimiz müqəddəsdir. Müqəddəs həməşə haqqı doğru ola bilir. 1350 il qabaq Aşıq Dədə Qorqutdan Peyğəmbər Sələmullah Əli deyir ki, mənə yardım ol, din İslamı yayaq. Soruşur, aşıq
bilir. Çünkü aşık həməsə öz sənətinə ərziş veri başıq olub, inanı başıq olub. Deyə, ya Rəsulallah, mən sənətin buyursan ki, yardım, nədir yardım edə bilirəm? Deyir, sənin o sazın ki var, alətin ki əlində var, sinəndə dolanır, o müqəddəsdir. Onunla nə deysən, xalqın ürəyinə yatar. Nədir müqəddəs? Deyir, müqəddəsliyin bir orda həməşə insanın gərdənindən aslanır. Həməşə insanın ürəyinin başında yer tutur. Sinəsindədir. Sinəsindədir. Odur ki, saz müqəddəsdir. Saz türk xalqının sembuludur. Həqiqə doğru yönəlməlidir. Hər bir zaman, hər kəs, yəni istəyə bir adam özün qana, özün qanmayan Allahın qanamaz. İnsan əvvəl özün tanımalıdır, sonra Allahın tanımalıdır. Bəli, usta, düz buyurdunuz, elə saz bizə ta 1300 illə, neçə min illər öncə, bax, elə müqəddəs gəlib çatıb və elə bu sufilərdə də, təsəvvüf ədəbiyyatında da mən oxuduqlarımdan belə yəqin eləmişəm ki, Əhməd Yəsəvidən, Yunus İmrədən belə onlar həmişə o sufi məclislərində də onların şeirini həmişə qopuzla dəyərlərmiş, sazla dəyərlərmiş. Yəni bu sufi məclislərində də həmişə yəni Tanrıya, Peyğəmbərimizə, dinimizə ən yaxın olan sufilər, təsəvvüfçülər olublar və onların da elə bax o din yolunda da elə sazımız öz sözünü deyibdi. Bəli, elə Peyğəmbərimizə sadiq qalıb, millətimizə, dinimizə, dilimizə sadiq qalan bu qara qolça qopuzumuz olubdu. Və bugün mən nəyə görə verdim? O sualı verdim ki, bugün elə bil ki, azcana toylarda, məclislərdən danışdığımız, elə bil ki, azca aşıqların yönü, qibləsi pula doğru dəyişib axırı. Yox, Kiçək xanım. Pula doğru ola bilməz. Aşıq indi pula doğru olsa, bu aşıqlar... Ümumilikdə danışaq. Bütün Azərbaycandan danışaq. Ümumilikdə danışaq. Əgər aşıq öz sənətinə hörmət saxlayırsa, istəyir öz sənətin saxlaya, yaşada, heç vaxt gərək pula baş əyməyə və sənəti də pulun qabağında sındırmaya. Bu saz elə bir alatdır ki, aşıq qəşk gözəl dedi ki, müqəddəs bir alatdır və o müqəddəs alatı heç vaxt gərək maddiyyatın qabağında sındırmayasan və 5 gündür bu aşıqlar bir yerdə çıxmışıq, Azərbaycanın müxtəlif yerlərində, televiziyalarda oxuyublar, Allah canlarını sağ eləsinlər və mən sərahətlə deyirəm ki, hələ heç bir umacağız olubdur mu birinlə? Zəhmət olmasa, mikrofonu Cavada ötürün. Aşıq Cavad, toylara çox dəvət alırsınız da Təbrizdə. Olur da, nə tər deyim, deyim ilə toylara təmin gedirəm. Elə aşıqlarımız ümumiyyətcə də hamısı dəvətlər çox olur. Yəni sizdə də toylarda, yəni xanəndə... Aşıq çox olur, aşıq çox gedir. Ancaq aşıqlar da olur. Ay, sağ ol, aşıq, birinci aşıq olmalı. Azərbaycan toylarına da dəvət alırsınız mı? Niyə olur, onu da, məsələn, görürsən, vaxt çatmır, ya məsələn, yetirmək olmur, biraz yoldur da. Niyə oradan, buradan da istəyən çox olur, sağ olsun, Allah canlarını sağ eləsin. Bu dəmə Aşıq Cavaddan hansı ifa gəlir? Mən indi qalx, deyərəm də, indi deyəsən orada deyəmirəm. Buyurun, fərqi yoxdur, səsiniz efirə gedir. Gəlsin bir ifamız sizdən. Çiçək xanım, Peyğəmbərdən danışdınız, sazdan danışdır, danışdınız, puldan danışdınız, toydan danışdınız. Amma mənim indi biraz körəldim. Mən ancaq inşallah deyirim, gün o gün olsun ki, bax, Qarabağımızı alaq, onda bir Misri, bunlar, nətər deyim, bunlarla döyüşəyə, müharibəyə girək. İndi bir mən Misri oxuyacam. Bütün Azərbaycan xalqının hamısının salamətliyinə sağ olsunlar, uzun ömür can sağlığı arzı. Bir Misri oxuyacam. Sağraq, hanım, mənim qoz kör oğlum, gəlsin, girsin bu meydan. Sitlere yara
anasından bəllidir, şərbət təhqanına yalansın yaraya. Qoçu itilərə. Asılın bəllidir, şərbət təhqanına yalansın gərək haray qada qılma. Çəkər davadan şahın kimin eşqaralaq havada. Ələmsir qılıncayı qoy oynasın havada, bağırsaq cəmdə yad olansın gərək. Misir qılıncayı yarhan. Qoyaynasın havada, bağırsaq cəmdəyə dolansın yara yara qada qal. Çox sağ ol, Aşıq Cavad. Həm də sazımız cəngimizdir, Koroğlumuzdur, həm də bizi qəhrəmanlığa, vətənpərvərliyə bir çağırış simvolumuzdur sazımız. Sağ ol, bax, yadını elə saldım içəri, onu da deyim. Sağ ol. Elə, sizin bu ifağınız bizim üçün. Yedir, bəlkə siz elə orada deyənəsiniz, çünki biz verişimizin sonuna yaxınlaşırıq. Sonluq olaraq bir hər birindən bir ürək sözlərini, ürək arzularını alaq və verilişimizin yavaş-yavaş sonuna yaxınlaşmaq üzrəyi böyük bəy, hər birinizin sonda bir fikirləriniz, buyurun ustad, nə demək istəyirsiniz? Bax, bu Tovuz bölgəsində, bu regionun ən böyük televiziyasında, bu Gəncəbasar bölgəsində, sazın, sözün yurdunda nə demək istəyirsiniz bizim tamaşaçılarımıza? Mən tamaşaçılarımızın hamısına can sağlığı arz edirəm. Allah həməşə ürəklərin şad eləsin. Allah bizim birliğimizi əlimizdən almasın. Daha birliğimiz çoxalsın. Azərbaycanımız başdan başa hamısı bir ürəkdir, bir torpaqdır. Sazımız birdir, elimiz birdir, yurdumuz birdir, ürəyimiz birdir. Hamıya can sağlığı arz edirəm. Xoşbəxt olsunlar. Aşıq Novruz buyursun. Sağ olasınız. Mən də Toz Mahallının elinə, bunların işçilərinə, radio, televiziyonda, nə də burada zəhmət çəkirlər. Aşıq musiqisini günü-gündən yüksək səviyyədə bunlar qoruyurlar, saxlayırlar. Biz də bunlardan fəxr edirik, sizi də həmçinin yorulmayasınız bu işdə, bu sənətdə. Və o tayımızda bizim zəhmətimizi çəkən aşıq sənətində, aşıq musiqisində
Böyük bir qədəm götürən böyük bəyədə fəxr, uzun ömür, can sağlığı arzu edirəm. İnşallah gələcəyimiz də daha bundan artıq yaxşı olacaq inşallah. Çox təşəkkür edirəm. Buyurun, bəy bəy. Kiçək xanım, mən də öz növbəmdə sizin özünüzdən təşəkkür edirəm və Türkiyə televiziyasının rəhbərliyindən və bütün əməkdaşlarından ki, bu ağır zəhmətə qatlaşırlar, hər bazar günü xalqımızı xoş oqatla sevindirirlər və o ağır əziyyətin, zəhmət çəkənin, bilirəm, biri də sənsən ki, hər bazar günü Gəncədən durub, o uzun yolu yaxın eləyib bura gəlirsən. Çox sağ olun, bəy. Və bizim də borcumuzdur ki, ata minmək deyib bir ayıbdır, düşmək iki ayıbdır. İndi bu neçə illər boyudur ki, bu sənət otaylı, butaylı biz o ustadların yolunu gedirik, yaşadırıq. Və Allahdan arz edirik ki, Allah hamıya can sağlığı versin. Bu sənəti ləyaqətlə davam elətdirək, ləyaqətlə yaşadaq. Və yenə bütün burada Toğuz mahalında, bu Gəncəbasar zonasında, Borçalı elində nə qədər tanıyan dostlar var, qardaşlar var, aşıq sənəti ilə ürək döyünənlər var. Hamısına təşəkkür edirəm, salamlar çatdırıram və Allahdan arz edirəm ki, yaxçı bir gözəl 2013-cü il, fıravan bir il olsun, Yerdən bitsin, Allah göydən yağdırsın və xalqımız firavan yaşasın. Çox təşəkkür edirəm. Yəqin ki, Cavadın sözü sazla olacaq. Hər birinizə saz ömrü, söz qüdrəti arzulayıram və o uzaq yolları yaxın eləyib gəldiyimizə görə bir daha çox sağ olun. O talib, bu talib Azərbaycanı bugün biz Ovqat proqramında birləşdirdik sevgili tamaşaçılar və bugün saz Söz Gülüstanımızdan sizlərə çatdırdığımız bax bu Ovqat proqramımız bundan ibarət oldu. Türklərdə bir məsəl var. Deyirlər ki, səni anlaya bilən, səni duya bilən bircə nəfər varsa da nə mutlu sənin halına, nə xoş bizlərin halına ki, biz bugün bax bu sazımızla, sözümüzlə bir yerdəyik. Və bizləri duyan, bizləri dəyərləndirən siz tamaşaçılar var. Və mən sonda həmi Təbrizdən gələn qonaqlarımıza təşəkkür edirəm. Həmi özümün, saç düzümüm üçün Könül Salonunun xanımı, Usta Könül xanıma təşəkkür edirəm. Bütün verilişlərdə qeymim üçün dəstək olan Kəlbəcərli Rəhman müəllimə təşəkkür edirəm və onun Yeni Gəncə Daş Ticarət Mərkəzində yerləşən 7 saylı mağazinində çalışan Anar bəyə də öz xoş arzularımı bildirirəm. Verişimizin sonuna nə qədər qalıbsa, Aşıq Cavaddan o ifa ilə sizlərlə ayrılırıq Allah amanında.
sersaylar kimi sanlar.